Bu balaca düyməni görsən, bax buna bassan, onu da basanda videolardan xəbərin olur. 9 Kasım 2038 Detroit Adamo seriyasına davam edir. Trigint Septim kanalında münasibətimiz Alice ilə Sıcaq, Luther'ın yakın və biz Kera. Sərhədə gedirik. Sərhədə gedirik, bəli. Kera ilə gedirik sərhədə. Daha doğrusu bu arvadla, bu arvad bizi sərhədə aparır, söz vermişdi. Nə, a nədir, kullan. Musiqi qoyaq. Qəşək. Aha, nə var? Bütün yolda ablava, bütün şəhərdə ablavalar gedir. Oy. Dünən olanlardan sonra narod, cəmaat şey oldu, ayağa qalxdı başım. Hər şey zor olacaq. Dər az qalsa yoldayıq, çatırıq. Oha. Oha, nə sürəmə damıb ki, yaxşı şey olmayacaq ha, deyim sizə. Danışa bilirəm bununla? Yox. Nə zor maşınlardır, buna bax, özü sürmür, durur prosta. Avtonom gedir, özü autopilot. Şkaf, şivaner arxadadır. Vso, gözləyirik onda. Prosta gözləyirik. Deyəm, biz dəqiq sərhədə gedirik. Arvad prosta dedi ki, biz gedirik yəni. Prosta demədi hara. Kanada ilə sərhədi keçməliyik biz. Keçəcəyikmi? Qəribədir, qəribədir, çox qəribədir. Başqa söhbət eləməyə də, kullan başqa nə var? Xəbərlər. Aha, androidlər deyir, hər yerdən geri çəkdilər, dövlət tərəfindən çəkildi. Məktəblər falan, hər yerdə androidlər geri çəkiblər. Deyir, 3-2 qədər azaldı bizim təhlükəsizlik şeylərimiz. Qüvvələrimiz, daha doğrusu əskəri qüvvələrimiz. Aa, hərbidə də istifadə edirlər androidlərdən. Zor. Nəysə, deyir, androidlər dövlət hər yerdən geri çəkməyə başladı, ona görə də hər yerdə problem yaranıb. Bütün sahələrdə istehsalat falan, xidmət. Yardım et. Yəni, indi eləməsən belə dayanıb qalacaqlar. Yaxşı. Yaxşı, yaxşı, vaxt çox itirmək. Getdik, Alice, gedək. Maşınlar zordur bu arada, deyim sizə. Gəh, bir növ bir şey oxşuyur, Bakı taksilərinə oxşuyur, baxılacaqlar. Biraz qabaqda Yeriho adlanan böyük bir gəmi var, yük gəmisi. Orada Markusu tapmaq lazımdır, o sizə kömək eləyəcək. Maşın, sonuncu maşın 10 gecə yarısı çıxır. Avtobus sərhədə gedən. Burada qalmaq çətindir. Burada biraz pul var, amma yetər başlanğıc üçün. Qardaşım Ontariyada yaşayır. Adresi göndərmişəm. O sizi orada gizlədər. Hər şey sakitləşənə qədər. Ontario Kanadadır bu arada. Çox cəsur qızsan, Alisa. Sən bacarasan. Çox sağ olun, Rose, hər şey üçün. Ora çatanda mənə xəbər elə, yaxşı? WhatsApp-da yazacam. Diqqətli olun. Göz qulaq al, onlara. Şivanir. Gəlin, gedək, qızlar. Tələsək, yaxşı olar. Məncə də tələsək, yeri xoy bul, reyri xoy sapda. Sapda nədə, ala? Ara getməliyəm. Qabaq istiqamət göstərdi. Yəqin bura getməliyik də. Qapı açılır, görən keçə bilirik. Deyəni, istiqamət. Görün, bu amıq şivaneri göstərəcək bizə istiqamət, bilir. Aa, buranı göstərdi yəqin. Qabağa getməliyik, dümdüz. Üzə gəmi yerindəyik. Doklardayıq da, belə deyim. Bu kimdir? Ah, Connor. Sembol bırak, bak. Sembole bak. Aa, Markusun getdiyi yolu gedirik. Yeri qoy bul. Tapdıq. Nasıl da Markusunu bir dəfə tapmışıq.
Aa, Dian, hamısı kəsişir nəhayət. Düz birinci bölümdə dediyim məsələ, yəni bütün qəhrəmanların hekayəsi hardasa kəsişməlidir, kəsişir. Gəmin nəhəngiliyinə və Titanic deyilə bil. Bu arada bilirdiniz də, Titanic'dən bir dənə deyildi. Titanic var idi, Atlantik var idi. Sonra deyəsən bir dənəsi olmalıdır, səhv deyərəm. Və teoriyaya görə batan Titanic deyil, Atlantikdir. Sadəcə son momentdə adlarını dəyişiblər. Və bilinirdi ki, birində problem var. Hoppa, silahlara zada bax. Aha. Əməli başlı avampost qurmuşuq ki burada. Də, oha. İsti yer lazımdır Alice üçün. İsti yer, isti yer. Burada baçoklar olmalıydı, qaynar yoxdur. Markusla yandırmışdıq. Nəsə eləməliyik deyir. Olmaz deyir bu. Android violence in Detroit. Adi insan kimidirlər deyir, bizim kimidirlər. Şiddət yazım. Nə şiddət? Bir dən Android şiddət eləmiyor. Apta baçok var içdi. Getduq. Gəl Alice, otur. Ha, Rusiyaza da işitdim arxa fonda. Era 9, era 9, hər yerdə era 9. Nə hiss eləyirsən? Həm istəyəm və eyni anda da donuram. Xəstəsən asan. Sözün əsl mənasında. Xəstəsən? Qalx. Onun yanında qalx. Mən Markızı tapım. Son avtobus 2 saat sonradır. Terminal şəhərin o bir başındadır. Vaxtımız çox yoxdur. Pasportlar olan kimi gedəcəyik. Kera. Sana deməli olduğum bir şey var. Alice haqqında. Sonra amaq. Avtobusda vaxtımız olacaq danışmağa. Mən birazdan dönəcəm, yaxşı? Alice'in yanında qal. Nə olub ey Alice? Bu nə bilir ki Alice'dən biz xəbərimiz yoxdur. Aykırı liderini bul. Hoppa. Connor gəldi. Fikirləş, gəlirsən, satırsan hamısını. Hamısı olur zapçast. Bu boyda Android. Bunun yekəliyinə baxa. Şkaf deyə. Bu nədir? Bomba? Bak. C4. C4? Amıqlar, siz nə harma açarsınız? Parpart atmaq siz gəmini. Standby hazır. Yük gəmisi silahla mı dolu? Yəni də amıq silahdır, peçenik kutusu deyil ki. Aykırı liderini tapmaq var indi bu boyda poxun içindən. Hop. Sən itmisən. Və nəsə axtarırsan? Uydu, şeydir bu. Vanga olan, sən özünü axtarırsan. Ooo, yazıq Connor. Lap təkərə düşdü. Abi bu nədir Allah, tez-tez idarəni dəyişirlər. Markusu bul. Markusun ağzına bəhməz. Oh, bizim seçdiyimiz işarə. Pasifistlərin işarəsini oxşadın, o görə onu seçdim. Dedim, bəlkə effekt oldu. Bəlkə də seçdi, fərqi yoxdur, sadəcə seçdim də. Aha, robotdan bəziləri intiqam istəyir. Pox yiyirsiniz, siz intiqam istəyirsiniz. İntiqamla qutaran söhbət deyil bu. Ha, vso, Markus. Salam, amıq. Sən Markussan. Yanımda bir qız var və Android başqa. 2 saat vaxtımız var sərhətdən keçən avtobusun. Bizə pasportlar lazımdır. Detro, şəhərdə deyir, komendant saatıdır. Hər yerdə əskərlər. Bütün Androidləri tapıb lagerlərə göndərirlər. Bəlkə burada qalasız bir müddət. Bəlkə də düz deyirsən. Ortaqlıq sakitləşənə qədər burada oturaq. Birilərdən biri hökumətdə işləyib. Onun elektron pasportları var, o eləyər. Sən deyərəm ona bu dəqiqə. Çox sağ ol. Uyda, gör nə zordur, gör nə tolerant androidlərdir. Sən dedin, yanında bir qız var, hələ? İnsanlar bizə nifrət edir axı. Onu niyə qoruyorsan? Fark yox, sır, bax, bax. Mənim ehtiyacım var ona. Və mənim də ona. Bu qədəm sadə.
Kısa ve net. Kısa ve net. Markus'un ağzına bəhməz elədi. Deyən ara getməliyik. Alice'in yanına dön. Deyən Alice aşağıdadır. Maraqlıdır. Görün necə tolerantdır. Yəni heç Android sorğu sual eləmədi ki, az bu soxa soxdan biz sənə pasport mu hazırlayaq? Qısa konkretdir. Düzəldərik. Adamımız var hökumətdə işləyən. Bu nədir? Alisa? Yox, amıq. Yox. Vay amıq. Desən öl. Tüklərim biz oldu amıq. Ay köpək qızı robotuymuş, hə robot qızıymış. Sən çoxdan bilirsən. Sadəcə görmək istəmirdin, qəbul eləmək istəmirdin. Ona bir ana lazım idi, sənə bir kiməsə qayğı göstərmək. Bir-birinizə ehtiyacınız vardı. Vay amıq! Nə fərqi var deyir. Bizdən biri olduğu üçün az sevəsən onu. Yox təbii ki, deyə niyə? Alisa səni sevir. O səni hamıdan çox istəyir. O sənə doğma qız kimi oldu. Sən ona ana oldun. Kim olduğunu unut. Onun üçün vacib olan biri ol. Kəsin bunu TikTok'a qoymayın da o sevgi statusları kimi. Arxadakı da şeydir. Matrix'dəki şey kimi. Nədir onun adı? Nədir o? Konfet uzadan gədən adı. Keçəl. Qara. Yadımdan çıxdı ya, kim idi o? Matrix'də. Neonun köməkçisi. Ayda, deyən ya, Alice robot imiş ya, bu boyda. Neçə bölümdür? 9 bölümdür ki robot sürürmüş yanımızda. Adam öldürmüş robotdan ötürü. Başa düşürsən, bundan o tərəfə batıra bilməzdik. Vəzifəmizi də yəni. Sən amıq Androidsin, insanları qorumalısan. Deyən, Android üçün dayə niyə tutur ki xiyar kişi? Tam başa düşmədim. Kişi özünə qız robot alıb. Arvadı vardı kişinin. Qız robot alıb. Kişi dedi ki, arvad sənə görə gedib. Yəqin uşaqları olmurdular deyə uşaq götürdülər. Sonra arvad çıxıb bezib çıxıb gedib. Kişinin əlində qalıb robot. İstəmiyib yəqin robot arvad. Ona görə çırpırmış robotu. Bir dənə də bu dayə. Alice'in ağzına bəhməz. Han Alice? Hə, Alice bu tərəfdə idi. Baçokların yanında. Vay, vay, vay. Söyüş söyməmək üçün özümü zorla tutdum, yəni təəccübdən. Yəni, çoblət, yəni o ifadədir, ən konkret. Bəs yaxşı, sənin şeyin anı bu yumru, başındakı yumru şarik. Plastik, nə deyirlər ona, qapaq. Pay içinə. Kera, bir problem mi var? Təbii ki problem, yox əslində yoxdur. Sarıl, sarıl, məsafəli yox, sarıl. Stonsuza qədər bir yerdə olacaq, elə mi Kera? Sən öl hə, çünki sən də robotsan, mən də robotam, biz qoca almırıq. Sonsuza qədər, həmişə yəni, ömürlük, əbədi. Ay ya Allah, ay ya Allah. Köhnə modellə təzə model telefonlar cibimdə qucaqlaşanda yəni hiss elədiyim. Aha, bu da bizim ailə olduq. Luther, mən, o. Üçümüz ailə olduq. Yeriho, lider. Aa, Markusa keçdik. Nord, Simon. Markus, o birisi gədənə, Josh. Mavi qan və biokomponent çatmır. Yaralar deyir, sönür. Yaralılar. Prezident dedi, biz təhlükəsizik, təhlükəy dövlət üçün. Böyük şəhərlərdə ablavalar başlayıb. Androidlər məhv eləyirlər, bu fəlakətdir. Bizi öldürürlər, heyvanlar kimi. Bu bizim günahımızdır. Səssiz qalsaydıq, heç nə olmazdı. Amıq.
Bu ne demek de? Terbiyesiz, kararlı, kararlı. Biz özümüzü gösterdik sadece. Ben dövüşmek istemiyorum. Ama azadlıqda ölüm daha yaxşıdır qulluqdan. Qul olmaqdan yani. Qulluqdan ne de la? Sen azadlığında ne məna var heç kim kalmasa? Soğukçuva amıq. Mənim burada lider. Mən bilərəm. Kızgın, sert, pişmanlıq, pişman değilim. Pişman değilim. Biz onlar için qullarıq. İmkan vermərik bunu belə olsun. Biz unuturuq kimdir düşmənimiz. Bizə dalaşmaq olmaz. O düz deyir. Əsas olan indi növbəti nə eləyəcəyimizdir. Markus, yüzləşmə, diyalog, gizli qal. Diyalog. Diyalog. Ancaq diyalog. Mən tək gedəcəm. Və onlarla danışmaq istəyəcəm. Eləmə, Markus. Səni öldürəcəklər. Bəlkə də. Amma cəhd eləməliyəm. Qayıtmasam, çökün, boşum, gizlənin. Çökün nə dalacaq, gizlənin. Geri döndə bircə deyir. Onlar öz qəddarlığını başa düşməlidirlər. Düzgün sözlər tap və onlar eşidəcəklər. Vay amıq. Vay amıq. Düzgün sözlər tap. Düzgün, kızgın, düşünceli, sert. Düşünceli. Onlar illərlə dəri rənginə görə bir-birini doğruyurlar. Onlar dəyişməyəcəklər. Dəri rənginə görə şeyə söz attı. Şiddət onların qanındadır. Sən bura gəldin və bizə ümid verdin. Hamımıza ümid verdin. Bugün... bugün bir dana yeri... Diyan. Diyan gözlə. Deyir, bugün bir android gəldi, Deviant. Hansı ki, dedi, bir fura kömür uğurladı. Hansı ki, kamyonu Detroit'e bir yerdə patlatmaya hazır halde bıraktığını söylədi. Maşını haradasa partlada bilər, həmin uğurladığı. Mən ona dedim ki, eləməsin. Və o mənə partlayıcının düyməsini verdi. Kirli bomba. Biz uduza bilmərik bu müharibədə. İnsanlar qalib gəlsə, halkımız sona qədər məhv olacaq, itəcək. Bu bizim son şansımız ola bilər, sağ qalmaq üçün. Al, reddit. Reddit! Onlara oxşamamalıyıq, Nord. Azadlığımızı başqa cür qazanacaq. Ümid edirəm, haqlısan. Ne olursa olsun sabah. Bir şey bilmeni istəyirəm ki... Mən səni sevirəm. Tanıdığıma şad oldum. Ya minnət, yaxşı, şadım yanında olmağa. Davay, USB portları qoş bir-birinə. Connection establish. Öp, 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 öp. Davay, prisoskala. Nəsə, bu ciddi momentin içinə bəhməz eləmiyim. Elədiyim qədər elədim. Android sevgisi. Gedim digərlərinə. Brat, baş bir sən o yaxşı qız deyil, onun keçmişi yaxşı deyil, brat. Amma yenə də özüm bilən məsləhətdir. Sən kayb etmək istəmirəm, davay. Brat, Markus, yaxşı eləyirsən, amma düz eləmirsən. Hə, Markus, növbət attım. Nə pox yedik gedib. Connor hanı bəs? Connor... Adın çək qulağını bur. Yazılım tutarsızlığı. Amandı, güvənilir. Əlasan, Connor. Yeri onun yerini tapdın və lideri tapa bildin. İndi Markusun icabına bax. Ona canlı ehtiyacımız var. Sən niyə Amandanın əmirlərinə tabi olursan ki? Amanda kim olub? Poxlu baş olub da. Markusu durdur.
Səni canlı tutmağım əmr edilib mənə. Amma məcbur eləsən mən güllə atacam. Qarşı gəl, sağduyu yaz geç təhdid et. Sayda o qarşı gəl. Vazgeçdir. Düzdür, məni vura bilərsən. Amma bu heç nəyi dəyişməyəcək. Mənim yerimi başqası alacaq. Bilirsən, bizim xalqımız qalxır, oyanır. Və bizə heç nə durğuzmayacaq. Oyatmayacaq, göz qorxud. Talimatlar. Talimatla göz qorxud. Göz qorxud. Va, sən məhv eləyərəm, amıq. Çağırı, ikna et. İkna et. Onlar üçün heç kimsən. Prosta instrument, başa düşsən, kirçikli iş üçün. Amma sən daha böyük bir şeysən. Hamımızda həmçin. Çağrı, səni tanıyorum, davamız. Çağrı. Biz sənin xalqınıq, amıq. Biz sənin də azadlığın üçün döyüşürük. Sən ehtiyac yoxdur onların köləsi olmağına. Uyar, ateşi yetir, bir şey söyləmə, uzaq dur. Bir şey söyləmə. Bir şey söyləmə. Sorğula, zayıfla, şübhə uyandır. Şübhə uyandır. Heç bir samneniyan olmuyor. Məntiqsiz davranmamalısan, sən göy yaxçı oğlansan, elə bil sizində nəsə var. Prosta proqram yox. Sorğula, katıl. Bizə katıl. Bizə katıl. Xalqına katıl. Sən bizdən birisən. Ürəyinə qulaq as, ürəyinə dinlə. Qərar verməyə vaxtıdır. Aykırol, davay. Elbe, qəşəy, aykırol, davay, işbıcaq. İşbıcaq, y hərfi. Davay, aykırol, qır divarları, dağıt, sök, üsyan, amıq, üsyan, xoşuma gəldi. Əyləndim, ləzzət elə. Də, Markusu durdur. Də, əmri, davay, parçala əmri. Parçala. Всё. Oldun aykırıq, xoş gəldin aramıza. Aykırıyım. Təbrik edirəm. Aman da aldatılmış. Amandan Petinodun qoyduq. Yeroya hücum eləyəcəklər. Nə? Başladılar. Ay, içinə bəhməz. Yəni, bu bizə görə oldu, yoxsa bunlar yeri bilirdilər üçün. Aa, yox, biz dediyək Amandaya, it qızına gev dedik. Ayda, gec Deviant'a dön deyə. Bəlkə tezləşdirmək olardı onu. Aykırıya dönməyin. Davay, tez olun, getməliyik burdan. Davay, hücum. Adamı duyduz, davay. Fohrat Delta ekibi, nəysə, hücum edirlər. Kişinin oğlu kul görünmək istəyir də, Batman'dir də bu. Bak, labirintdəki farələr kimi. Çabuk qara, geliyorlar, amıq! Ay, zəh gəldi belə, niyə? Dayan, Luther'in arxasıca. Elə bildim, yıxılan Luther'dir bir anlıq. Bura deyir, davay, tez ol. Ala, bu nə deyə, heyvan kimi sağa sola. Davay, bura deyir, dön. Davay, amıq, Luther, ardasan. Qəşəy, girin, gizlənin. Qapını qəddiyən açmaq olmaz kiməsə. Luther, amıq! Bu boyda şıqaf olasan, bir güllə yarasına şey olasan. Onlar hər tərəfdən güllə atırlar. Davay, Simon və Josh. Simon, Josh haradadır? Bilmirəm, ayrı düşdük. Mesaj. İkinci, üçüncü qüvvətə çıxış var. Onları bulun və nəhrə atlayın. Helikopterlər. Onlar yuxardadırlar. Güllə atacaqlar, çarpaz. Qaçmalıyıq, yeri qoy partlat. Yeri qoy partlatmalıyıq. Gəmi partlasa adamlar qaçacaqlar, bizimkilər xilas olacaq. Bacarmayasın. Uzaqdadır depo, başa düşsən. Depoda da partlayacaq, o düz deyir. Kim olduğunu bilirlər. Səni yakalamaq sizin əşi eləyəcəklər. Siz başqalarına kömək eləyin, mən gələcəm. Markus. Tez gəlinəm də, amıq, gözlə. Dayan, Luther'ə nə oldu? Aha,
yaxşı göstərir aşağıda olduğunu. Bir çox oyunda bu problemdir bu arada. Bilmirsən hansı məsafədədir, hardadır. Hansı mərtəbədə? Aa, öldü bu. Yerix onun sonu gəldi. Az yaxşı. Halqımızı xilas elə Markus. Şo. Öldü. Bunun fleşkasını zarar götürmək olmur. Anı indi başqa yerə köçürəsən sonra. Və bir çox oyunda problem var ki, bilmirsən hansı mərtəbədədir tapşırığın. Liderlərini bulun. İmkan verməyin sölə çıxsınlar. Ay da öldü. Bir ufak sorun çıxarsa kimsə vurun onları. Təsdiqlədik, qəbul. Uyda. Kara gecdi. Alice'i götür, apar, xilas olun. Yox, səni buraxmayacağıq. Naz eləmədən şaqal at. Luther'a yardım et. Təbii ki Luther'a yardım et. Nə varsan, səni buraxmayacağam. Kara yox, Alice bizim tərəfimizi saxla. Görürsüz Luther'da. Davay, getdik. A a a a a. Davay, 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 davay. Var yoxsa nə nəhlət a. Sevmirəm də bu quick time eventləri, amma məcburdur da. Quick time event dediyimiz şey o ekranda çıxır, bu düyməni vaxtında basın zat. Bax o da. Bunu eləməməliydin. Alice'i təhlükəyə attın axı. Gedin onlar gəlmədən. Bəs sən, nə yapasın? İdarə eləyərəm. Önəmli olan Alice'dir. Mən səni buraxmaq istəmirəm, Luther. Narahat olma. Sizi sərhəddə tapacam, yaxşı? Gedin, davay. Göz qulaq olun bir-birinizə. Seçim vermir bizə. Yox, Luther. Saklan. Amıq Luther'i, axı... Ayda, amıq Luther, bağla qapını. Açmaq olmaz, qətiyyən. Qapıyı aç. Yox, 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 açmaq olmaz. Onlar öləcəklər, kara. Aç şu qapıyı, aç. Qətiyyən olmaz, açma. Açma, qətiyyən. Açsalar bizi öldürəcəklər. Xayır, kara. Başqa variantımız yox idi. Başqa variantımız yox idi. Açsaydıq güllə... İstəmirəm açmaq. Amma məcburam. Alice bağışla, amma başqa variant yox idi. Yoxsa bizi gülləyərdilər. Eləyəcəyimiz başqa şey yox idi. Getməliyik. Ah, vəsə, Markus. Çıq. Lanet android. Ay, siz nə pis adamlarsınız ya. Uy da, hər yerdə bunlardır, buna bax. Liderlərini tapın. Səhv elə... Bizi öldürməyin. Güllələməyin. Araya gir. Araya gir, qoyma. A. B. A. B. A. Sən öl... B. Markus, sən bizi xilas elədin. Tez olun. Uyda. Ay, dayan. Qama, tamam. Atla. Hop, hop. Hop. Başından bir dənə də. Qəşək. Qəşək, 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 qəşək. Çox həyəcanlı, çox həyəcanlı. Action division wish. Kıpırdama. Day, bilmirəm, ora kömək eləmək olardı ya yox. Ah! Kömək eləmək olarmış. Ah! Josh, saklan, araya gir, araya gir. Qırmızı! Ay, sarı, ey, yaşıl. Dava, bir dənə də yaşıl. Yaxşı ki, kitcə düymə vurmaq lazımdır, yəni, yaxşı ki. Nortun yanına ged. Mən çataram. Və Simon. Bir çıxış yolu. Güvəndə, Alice. Arda-arda bas. Davay, davay, davay. Dur. Koş, koş, koş. Olmaz, təslim olmaz. Arda-arda. Vay, içsinə bəhməz. O gedir. Qalq, qısaldır, təslim ol. Ölü taklidi yap. Yığıl. Ayda, Diyan. Yox.
Sus deyir. Tırpanma. Kıpırdama. Kıpırdama. Beni öldürmeyin. Mən. Yox, səhv elədim. Ağlıma gələn ilk şeyi bastım. Axıra qədər oxumadım heç. Deysənlər, kömək elə də. Diyan hala. Qalxmaq istəmirəm, qorxuram. Qalx, yaxşı. Vau. Həyəcan, amıq, həyəcan. Uyda. Mənə bugündən sonra qılman deyə bilərsiniz. Çünki qılda konkret şey elədim də, yəni. Dən, Simon anı bəs. Tərpənmə. Digərənin yanına get. A. A. B. Ədi, əlifba keçirəm, deyilə bil. Ay, yox. Ay, sən basmışdın, ə, birini. Öldürdüm. Öldürdüm. Öldürmək olmaz axı. Armut. Armit. Simon. Bomba hər an partlaya bilər. Burada dava getməliyik. Qəşəy. Deyən Simon da buradadır. Mən elə bildim arada ardası qaldı. Qəşəy, Simon da buradadır. Simon yoldaş. Simon ürəkdir. Simon sağ qaldı. Yadınızdadır. Ayda Nord. Nord'u xilas eləmiq. Nord arvaddır. Arvad lazımdır. Çox ki, Mark. Onu eləyə biləcəm bir şey yoxdur. Getməliyik. Nord'u qurtar. Təbii ki, Nord'u qurtar. Bir dənə düyməni səhv bassaq, fisioda, yəni ölürlər. Ah, güllələdik, öldürdük. Zor elədik belə də ki. Biz voruq, biz zoruq, bizi bayaqdan qırırlar it kimi, amma, a, tango, a, a. Connor qırır hamını. Connor'a bax. Connor'a bax. Oho, gördünüz də hərəkəti. Kayf. Davay, getdiniz. A, düşdü mü suya hamısı, hə, düşdü. Ayda, Luther öldü. Luther öldü. Luther gəmidəydi axı. Amıq şvaneri. Ürəyim dayandı. Gəmi batır. Bizimkilər geri çəkilsin. Hami, davay gəmini tərk edin. Ümid edirəm ki, Luther sağdır. İş burada bitmədi, Markus. Ay, sən zəhləm getdi bunun. Həyəcan deyirəm sizə. Bizimkilərdən biri Skor Shed Earth bilirəm ki, dən nailiyyət verdi mənə. Yol ayırma deyən, ala deyən, deyən, deyən. Oha, amıq. Yol ayırımı Markus. Deyən, a, üçü də bir-birinə qatıblar. Aaa, üçünü də bir-birinə qatıblar. Simon onunla atlar, Josh onunla atlar, Nort onunla atlar, Connor onunla atlar. A, deməli hamısını... Aaa, deməli hamısını xilas elədi, eləməyə də bilərdik. Yəni, burada tək özümdə xilas ola bilərdim, Connor'dan təhsil edə bilərdim. Connor qoy kənara yaxşı, Connor mütləqdir. Deməli, o Nord'dur, Josh'dur, Simon'dur, bunlarsız da gedə bilər. Amma Simon'u qutarmağa bizə belə bir variantı yox idi, axı verilməmişdi. Yəni, özü-özü xilas oldu. Burası Luther heyif öldü, arada getdi. Bəlkə də ölmədi. Gəmini axı tərk edirlər, tam partlatmadılar. Siz gördünüz o Connor'un hərəkətlərini, silahı vurdu, atdı, onun qucağına atdı orada, çap-çap. Amma fikir verin, ilk dəfədir ki, bu bölümdə androidlər başladılar adamları vurmağa, güllələməyə, yəni. Ya məcbur da, yəni, 1000 dənəsini qırıb, axırda 1 dənəsini orada öldürməkləri, yəni, məncə çox belə böyük problem deyil. Bu bölümü bizim üçün problem deyildi.
yani kim bilecek kim kimi öldürdü yani hansı android. Düz de overall demək olar ki ümumilikdə androidlər qırdı o adamları. No, ümid edirəm ki ümumi gedişata təsir eləməz. Çünki bizə seçim verilməmişdi. Avtomatik qırıldı hamısı adamların. Bu bölümü qısa eləmək istəyirəm. Çünki həyəcanlı bölüm idi. Növbəti bölüm daha həyəcanlı olacaqdı. Bilmirəm nə qədəm qalıb, amma mənə elə gəlir ki finala yaxınlaşırıq. Mən sizlə burada sağollaşıram. Xırda bir növ qısa bölüm üçün üzr istəyirəm. Amma bu həyəcanı növbəti bölümə saxlamalıyam. Növbəti videolarda görüşənə dək.